Azərbaycan tarixən uzun ömürlülər ölkəsi olub. Uzun ömürlü insanlara daha çox ölkəmizin səfalı yerlərində, təmiz və sərin havası olan dağətəyi regionlarda rast gəlinir. Lakin bununla belə, iqlimi quraqlıq və isti olan Aran bölgəsində də uzun ömürlü insanlar yaşamaqdadır. 102 yaşlı Nübar nənə də uzun ömürlü Azərbaycan vətəndaşlarından biridir. 1922-ci ildə Ağdam rayonunun Xındırıstan kəndində anadan olan Nübar nənənin 5 qızı, 1 oğlu, 12 nəvəsi və 18 nəticəsi var. Anamızla fəxr edirik. Anamız gözəl balalar böyüdür, tərbiyəli balalar böyüdür. Hər ailə belə olmur. Nəsər bacı qardaş bir-birinə mehriban. Hamının arasında nəsə olur, amma biz heç vaxt onu kənara çıxartmırıq. Bir-birimizi çox sevirik, bir-birimizdən ötürü biz canımızı fəda verərik, bacı qardaş. Belə evlatları, onu da bizə anam eləyibdi, anamdan keçibdi. Çünki atamız tez vəfat eləyibdi. Anam bizə gözəl tərbiyə veribdi. Biz də anamıza nə əziyyət çəkirik, nə əziyyət çəkirik, yəni halal xoş olsun. Biz hamımız ailə eləyik, balaca bacımız yanında qalır. Əziyyətin çoxunu çəkən balaca bacımdır. Bacımın da Allah üzünü ağ eləsin ki, mamamı belə gözəl saxlayır. Gənc yaşında həyat yoldaşını itirən Nübar nənə bütün ömrünü övladlarına həsr edib, onların xoşbəxtliyi üçün gecə-gündüz çalışır. Anam 1922-ci ildir, Ağdam rayonunun Xındırıstan kəndində sovetliyində anadan olub. Yevlağ rayonuna 46-cı ildən gəlibdir. Ailə qurub 46-cı ildən Yevlağa gəlibdir. Anam çox zəhmətkeş, xeyirxah. Anam əli qabarı, gözəl ana olubdur, yaxşı ana olubdur, zəhmətkeş ana olubdur. Anam həmişə nəinki mənə, anam bütün balalarına dəstəkdir. Anamın, biz 5 bacı bir qardaşıq, anamın bir oğlu var. O oğul qapıdan içəri girmincə, anam gedib onun əhqaflarını orada görür, deyir, hə, çox şükür, balam evdədir. O 5 qız bir yanadır, oğlu anam üçün tamam başqa cürdür. Nübar nənə yalnız öz doğmaları arasında deyil, qonşularının içərisində də böyük hörmət və nüfuz sahibi olub. Onun xətrini istəyən qonşuları da Nübar nənədən razılıqla söhbət açıqlar. Mən onu bir mehriban adam kimi, bir mehriban ana kimi həmişə görmüşəm. Qonşuluqda çox yaxşı, indi də daha yaxın bir yerdə bir-birimizə bağlıyıq. Çox yaxşı anadır, çox yaxşı ailə başçısıdır. Mən bunu belə görmüşəm. Artıq yaşlandığı üçün kiçik qızının himayəsində olan Nübar nənənin digər övladları, nəvələri və nəticələri də mütəmadi görüşünə gəlirlər. Nənəmi mən bir ifalı bir arvad, yəni nənə kimi görmüşəm hər zaman, elə də görürük. Çox yaxşı nənədir, təmkinli nənədir, evladların, nəvələrin sevən nənədir. Allah nə ömür veribsə sağlam versin, heç kəsə möhtac eləməsin. Allah onun nəticələrindən sevindirsin, nəvələrindən sevindirib, nəticələrindən də sevindirsin. Nə deyə bilərəm? Allah nənəmə can sağlığı versin. Nənəmlə tez-tez görüşürük, tez-tez gəlirəm bura. Birdən edə olur, otururuq, söhbət edirik. Hamımızı soruşur, eləyir. Belə tez-tez söhbətləşirik, eləyirik. Deyir, yaxşı oxu, universitetə gir, fəxrimiz ol, belə-belə sözlər deyib. Həmişə mənə məsləhət veribdir. Qolqana dolubdur həmişə mənə. Belə onun məsləhətlərinə, yalnız mən onun məsləhətlərinə qulaq asıram. Nübar nənənin özü də ailəsinə, övladlarına, nəvə nəticələrinə çox bağlıdır. O, uzun ömürlü olmağın sirrini də ailə xoşbəxtliyində, mehribançılıqda və qarşılıqlı hörmətdə görür. Balalarım körp olub, ataları rəhmətə gedib. Baxmışam balalarıma. Balalarıma baxmışam, böyütmüşəm. Şükür, yaxşı olublar, mehriban olublar. Belə əzablı həyat keçirmişəm, indi şükür. İndi şükür. Allah dünyamızı düz versin. Allah hamının canını sağ eləsin, balalarımı mehriban eləsin. İlahi pərvərdiyara, şükür, torpağımız alındı, yerimiz alındı. Allaha şükür, balalarım mehribandı, əzabım yadımdan çıxıbdı. Amin. Allah dünyamızı düz versin. Həmişə dediyin söz. Allah.